Şəxsi tikili yeni bir həyət evi satışa çıxıb. 4 sot torpaq sahəsindən inşa olunub, 4 otaqdan ibarətdir. Yerləşmə yeri Zabrat bir qəsəbəsidir. 118 B nömrəli marşrutun sonuncu dayanacağına yaxın məsafədədir. Yolu da asfaltdır. Evdən əlavə olaraq üzü yola baxan 7 obyekti var. Sənəd də bələdiyyə sənədidir. Polu parketdir. Tam təmirli həyət evidir. Burada dəhliz, dəhlizdən də otaqlara paylanılır. Sağda bir otaq, ikinci yataq otağı, üçüncü otaq. Mətbəx. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Və satış zamanı da əşyaların bəziləri evdə qalacaq. Sağ tərəfdə də hamam və sanitar qovşaq. Yeri də istipoldur. Və burada evin həyəti və fasad görünüşü. Həyət hissəsi də belə bir çardaqla bağlanıb. Ağac və güllər də əkilib. Həyətdə girişdə sağ tərəfdə yay mətbəxi də var. Qiymət 180 min manat. Sənədi bələdiyyə sənədidir. Şəxsi tikili evdir və üzü yola baxan 7 obyekti var. Əlavə sualların üstündən nömrə ilə əlaqə saxlaya bilərsiniz.